İki müqəddəs ocağın xadimi Səudi Ərəbistanının kralı Salman bin Əbdüləziz Al Səud prezident İlham Əliyevi növbədən kənar prezident seçkilərində qazandığı parlaq qələbə münasibəti ilə təbrik edib. Kral Salman bin Əbdüləziz Al Səud prezident İlham Əliyevə səmimi təbriklərini ifadə edərək uğurlar, Azərbaycan xalqına isə davamlı inkişaf və rifah arzulayıb. Səudi Ərəbistanı krallığının vəliəhdi Başnazir Məhəmməd bin Salman bin Əbdüləziz Al Səud Prezident İlham Əliyevi seçkilərdə qazandığı inamlı qələbə münasibəti ilə təbrik edib. Məhəmməd bin Salman bin Əbdüləziz Al Səud dövlətimizin başçısına uğurlar, Azərbaycan xalqına isə davamlı inkişaf və rifah arzulayıb. Fevralın 7-sində keçirilən növbədən kənar prezident seçkiləri ilə bağlı yekun nəticələr açıqlanıb. Mərkəz Seçki Komissiyası seçkilərin nəticələrinə dair protokolun müvafiq sənədlərlə birlikdə Konstitusiya Məhkəməsinə təqdim edilməsi ilə bağlı məsələni təsdiqləyib. Prezident seçkiləri ilə bağlı xəbərlər dünya gündəmində yer almaqda davam edir. Azərbaycanda keçirilən növbədən kənar prezident seçkiləri haqqında bu dəfə Kuba mətbuatı yazıb. Ölkənin aparıcı mətbu orqanlarında prezident İlham Əliyevin 92%-dən çox səslə qazandığı inamlı qələbə şərh edilib. Kuba prezidenti Miguel Díaz-Canel Bermudesin İlham Əliyevə qələbə münasibəti ilə ünvanladığı təbrik məktubunun da yer aldığı məqalələrdə Azərbaycan tarixində ilk dəfə seçkilərin ölkənin bütün suveren ərazisində keçirilməsinin əhəmiyyəti vurğulanıb. İşğaldan azad olunan Qarabağ və Şərqi Zəngəzurda seçicilərin səs vermədə fəal iştirakı həmrəlik və demokratiya nümayişi kimi şərh edilib. Füzuli şəhər ərazisində torpaq uçqunu nəticəsində vətəndaş uçqun altında qalıb. Dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri əraziyə cəlb olunub. Yeraltı qaz boru xəttində bərpa işləri aparılan zaman baş vermiş torpaq sürüşməsi nəticəsində köməksiz vəziyyətdə qalan şəxs təcili və təxirə salınmaz tədbirlərlə uçqun altından xilas edilib. Cəlabatda qızılca virusuna yoluxma sayında yenidən artım qeyd alınır. Noyabr ayından bugünədək rayonda 493 nəfər qızılcaya yoluxub. Yoluxanlardan 318 nəfəri 18 yaşından kiçikdir. Hazırda aktiv xəstə sayı 47 nəfərdir. Xəstələrdən 3-ü stasionar şəraitdə müalicə olunur. Fevralın 9-u 13 nəfər virusa yoluxmayla xəstəxanalara müraciət edib. Təbib xəstəliyə qarşı ən effektli mübarizə üsulu kimi peyvəntləmənin önəminə diqqət çəkir. Ukrayna prezidenti Volodymyr Zelenski, müdafiə nazirinin birinci müavini Aleksandr Pavlyuku quru qoşunlarının komandanı təyin edib. Rusiya ilə müharibə başlayandan sonra Pavlyuk şərq cəbhəsində müdafiəyə rəhbərlik edib. O, 2022-ci ilin mayından quru qoşunlarının komandan müavini, 2023-cü ilin fevralındansa müdafiə nazirinin birinci müavini vəzifəsində tutub. Ukrayna prezidentinin 11 fevral tarixli fərmanı ilə Birləşmiş Qüvvələr, Desant Hücum Qoşunları və Ərazi Müdafiəsi Qüvvələrinə də yeni komandanlar təyin olunub. İsrail qüvvələri Qəza bölgəsində Həmas hədəflərinin vurulması ilə bağlı növbəti videonu yayınlayıb. Əməliyyatların yeri və vaxtı dəqiqləşdirilməyib. Qəza zolağının şimalındakı Cəbəliyyə qaçqın düşərgəsinə helikopterlə endirilən zərbələr nəticəsində 2 fələstinli həlak olub. Qəzanın səhiyyə mənbələrindən verilən məlumata görə ötən 24 saatda 117 fələstinli həyatdan məhrum olub. 152 nəfər yaralanıb. Rafah şəhərinin qərbində bir avtomobilin vurulması nəticəsində 3 Həmas döyüşçüsünün öldürüldüyü bildirilir. Şəhərdəki 3 yaşayış binasının atəşə tutulması isə 25 nəfərin ölümü ilə nəticələnib. New York'da Fələstini dəstəkləyən yüzlərlə aksiya iştirakçısı dünyanın məşhur muzeylərindən biri olan Müasir İncisənət Muzeyini qısa müddətdə işğal edib. Onlar hər il milyonlarla insanın ziyarət etdiyi muzeyin giriş salonunda üzərində müstəqil Fələstin sözləri yazılmış bayraq asıblar və muzeyin İsraili dəstəkləyən bəzi rəhbərçilərinə etirazlarını bildiriblər. İranda İslam İnqilabının 45-ci il dönümü münasibətlə keçirilən yürüşlərdə İsrail və Amerika Birləşmiş Ştatları əleyhinə şüarlar səsləndirilib. İsrail və Amerika Birləşmiş Ştatları bayraqları yandırılıb. Prezident İbrahim Rəisi televiziyayla müraciətində İsraili Qəzada humanitar cinayətlər törətməkdə günahlandırıb. Filippinin sahil mühafizə xidməti Çinin hərbi gəmilərini Cənubi Çin dənizindəki mübahisəli Sakarboru atollu yaxınlığında patrul xidməti daşıyan Filippin gəmisi ətrafında təhlükəli manevrlər etməkdə günahlandırıb. Bəyanatda bildirilir ki, Çinin sahil mühafizə xidmətinə məxsus gəmilər Teresa Magbuana adlı Filippin gəmisinin hərəkət trayektoriyasını 2 dəfə kəsib, yerdəyişməsinə isə 4 dəfə mane olublar.
Filipin tərəfinin dediyinə görə, Teresa Maguana balıqçı gəmilərinin təhlükəsizliyini təmin etmək üçün əraziyə göndərilibmiş. Ətraf mühitin mühafizəsi üzrə Beynəlxalq Ekspert Qrupu müharibənin təsirini təftiş etmək məqsədilə Ukraynanın Çernobil qadağa zonasına səfər edib. Ukraynanın Energoatom dövlət şirkəti ekspertlərə Çernobil ətrafında 1986-cı il qəzası nəticəsində radioaktiv çirklənməyə məruz qalmış Qırmızı Meşə adlanan ərazidə Rusiya qüvvələri tərəfindən istehkamların tikilməsi, xəndəklərin qazılması barədə məlumat verib. İsveçin keçmiş xarici işlər naziri Margot Wallström'un həmsədir olduğu 12 nəfərlik ekspertlər qrupu 2 gün əvvəl Kiyevdə Ukrayna rəsmiləri ilə müharibənin ölkənin ekologiyasına vurduğu ziyanı müzakirə edib. Ötən il Ukrayna hökumətinin təşəbbüsü ilə yaradılmış Beynəlxalq Qrup nüvə təhlükəsizliyindən tutmuş torpaqların çirklənməsinə qədər geniş spektrdə ekoloji problemləri araşdırır və bu vaxta dək müharibənin vurduğu zərərləri dəqiqləşdirməli, Rusiyanın məsuliyyətə cəlb olunması və meşə zolağının bərpası ilə bağlı 50 tövsiyə təqdim olunub. Və sonda hava haqqında. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Axşam bəzi yerlərdə duman olacaq. Şimal-qərb küləyi, səhər cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 5-9 dərəcə isti, gündüz 11-16 dərəcə isti olacaq. Bölgələrdə hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə ara bir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-10 dərəcə isti, gündüz 18-23 dərəcə isti. Dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə isti olacaq.